30 sentyabr saat 00:00-a dək sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq olunan Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonu ərazisinə giriş-çıxış qaydası məlum olub. Beləliklə, Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonuna giriş-çıxış aşağıdakı qaydada həyata keçiriləcək. Bu şəxslər xidməti vəsiqələr əsasında. Prezidentin administrasiyasının, Prezidentin İşləri İdarəsinin, Xüsusi Tibb Xidmətinin, Nazirlər Kabineti Aparatının və Nazirlər Kabinetinin İşləri İdarəsinin əməkdaşları ezamiyyə vərəqləri olduğu halda, Milli Məclis deputatları və ezamiyyə vərəqləri olduğu halda Milli Məclisin aparatının əməkdaşları, Mərkəzi və Yerli İcra Hakimiyyəti orqanlarının rəhbərləri və ezamiyyə vərəqləri olduğu halda onların müavinləri, dövlətə məxsus olan hüquqi şəxslərin, o cümlədən dövlət adından yaradılan publik hüquqi şəxslərin rəhbərləri və ezamiyyə vərəqləri olduğu halda onların müavinləri, hüquq mühafizə, məhkəmə və hərbi xidmət nəzərdə tutulmuş orqanların əməkdaşları ezamiyyə vərəqləri olduğu halda vəkillər, Azərbaycanda akreditasiya olunmuş diplomatik nümayəndəliklərin və beynəlxalq təşkilatların əməkdaşları və onların yerli heyəti Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi tərəfindən verilmiş akreditasiya kartları əsasında. Aşağıdakı şəxslər barəsində məlumatlar işə götürən tərəfindən gücləndirilmiş elektron imzadan istifadə edilməklə icazə.egov.az portalına daxil edilən ezamiyyə vərəqləri əsasında. Yuxarıda qeyd olunanlar istisna olmaqla digər dövlət orqanlarının, qurumlarının əməkdaşları, Asan Könüllüləri İctimai Birliyinin, Aqrar İnkişaf Könüllüləri Hərəkatının, Regional İnkişaf İctimai Birliyinin, Bir Tələbə Könüllülərinin, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin könüllüləri, fəaliyyətinə icazə verilən sahələrdə fəaliyyət göstərən özəl hüquqi şəxslərin işçiləri və hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslər və onların işçiləri, fəaliyyətinin davam etdirilməsinə icazə verilməmiş özəl hüquqi şəxslərin mühafizəsi və texniki təhlükəsizliyin təmin edilməsi üçün tələb olunan əməkdaşları, Kənd təsərrüfatı məhsullarının toplanması, habelə növbəli suvarma, təxirəsalınmaz baytarlıq və bitki mühafizə xidməti sahəsində fəaliyyət göstərən hüquqi şəxslərin əməkdaşları barədə məlumatlar, o cümlədən ezamiyyə barədə məlumatlar, işə götürən tərəfindən həmin sahələrdə fəaliyyət göstərən fiziki şəxslər barəsində məlumatlar isə Kənd Təsərrüfatı Nazirliyi və ya olduğu yer üzrə yerli icra hakimiyyəti orqanlarının ərazi nümayəndəlikləri tərəfindən gücləndirilmiş elektron imzadan istifadə olunmaqla icazə.egov.az portalına daxil edilməklə, yaxın qohumunun dəfnində iştirak etmək istəyən şəxslər Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin növbətçi hissələri idarə etmə xidmətinin 102 xidməti zəng mərkəzi vasitəsilə alınan icazə əsasında təxirəsalınmaz tibbi zərurətlə və ya qrafik üzrə müalicə alınmaqla əlaqədar həkim tərəfindən verilən arayış əsasında Beynəlxalq və daxili uçuşlara müvafiq reys üçün bilet olan şəxslər biletləri əsasında dövlət sərhəddindən müvafiq qaydada ölkəyə daxil olan şəxslərin yaşadıqları və ya olduqları yerə gəlməsinə isə onların pasportuna vurulmuş ştamp əsasında. Nərmin Aydınqızı, Baku TV.